Hoş gördük hər birinizi, əziz izləyicilərimiz. Yeni TV efirdədir. Bugün də müzakirə mövzumuz əlbəttə ki, vətən müharibəsidir, zəfər qələbə və xalqımızın sevincidir. Əlbəttə ki, apardığımız bu tarixi ədaləti bərpa etmə missiyamız ətrafında baş verən informasiya hibrid müharibə də bir çoxlarımızı maraqlandırır. Elə bu məsələləri müzakirə etmək üçün real müharibənin hibrid və informasiya tərəflərini təhlil etmək, sizə doğru məlumatları çatdırmaq üçün studiyamıza Real Təhlil İnformasiya Mərkəzinin direktoru Mirşahin Ağayevi dəvət etmişik. Xoş gördük sizi Mirşahin Hanım. Salamlayıram sizi. Hər dəfə belə imkan düşmür sizinlə söhbət eləmək, sizin fikirləriniz bizim cəmiyyətimiz, ictimaiyyətimiz üçün də çox maraqlıdır. Siz özünüz Mirşahin müəllim birbaşa cəbhədən gəlirsiniz. Oradan mən elə buradan başlamaq istəyirəm söhbətə, mövzumuza daxil olmamışdan qabaq. Ora elə bir yerdir ki, orada hər kəs bir-birinə qardaş deyir. Orada artıq fərqli cinahlar və s. yoxdur. Bax, orada əskərlərimizin, döyüşçülərimizin əhval-ruhiyyəsi necə idi? Və bir məqamı da istərim xüsusilə edəsiniz. İşğaldan azad olmuş torpaqlara 30 ildən sonra ayaq basmaq hissləri necə bir şey idi? İşğaldan azad olmuş torpaqlara ayaq basmaq ilk növbədə qürur hissidir. Dövlətə görə qürur hissidir, vətəndaşa görə qürur hissidir və medianın təmsilçisi olaraq həmin ərazilərə ilk qədəm basmaq iki qat qürur hissidir. Çünki burada həm də bu addımı müəyyən səbəblərdən ya üzrlü, ya üzrsüz, ya sadəcə olaraq həlak olması, bugünə gəlib çatması səbəbindən ata bilməyən insanların yerində də bu işi görürsən, bu addımı atırsan. Bu baxımdan bu həm də məsuliyyət hissidir. Və mən düşünürəm ki, Azərbaycanın bugün apardığı haqq-ədalət mübarizəsi, haqq-ədalət müharibəsi jurnalistlərimizin içindəki o təbəddülatı tamam dəyişib. Mən orada elə gəlirdi mənə ki, mənim hərarətim də 36.6 deyil artıq. Mən elə gəlirdi ki, mənim qanımın da rəngi dəyişir. Adamın, nəzər alın ki, o ərazi kifayət qədər yüksək ərazidir və imkanları var da, hərəkət imkanları var, bizim dədə-baba dilinə desək, taqət imkanları var. Çox böyük bir yeri piyada gedirsən. Amma hiss edirsən ki, sənə əlavə kimsə enerji verir və bu enerjini də alırsan torpaqdan və o torpaq səni özü çəkir qabağa. Bizim əməkdaşlarımızla orada olanda mən bir şeyə fikir verirdim ki, sanki bu yerdiyimiz yer torpaq elə bil ki, ayağın altında bir yumuşaqdır. Yumuşaqdır, yəni faktur olaraq dəyişiklik hiss edirsən. Əslində, bu belə deyil, səni elə gəlir. Bu, yəqin həm də daxili emosional ovqatla bağlı məsələdir. Çünki biz bir qayda olaraq özümüzü müəyyən bir tutaq ki, məkana hazırlayanda, zamana hazırlayanda o qədər içimizi də dəyişirik ki, o qədər içimizi rəndəliyirik ki, müəyyən dezinfeksiya işləri aparırıq ki, artıq əraziyə gəlib çatanda özümüz bir növ özümüzə dikti edirik ki, bu tamamilə başqa bir yerdir. Məsələn, mən belə bir hissi ilk dəfə Kəbədə olanda da keçirmişdim. Təxminən belə. Amma döyüşçü dostlarımızın ruh haqqında danışmaq, ovqat haqqında danışmaq xüsusi bir ləzzət, qürur mənbəyidir. Ona görə ki, mən orada nəyi gördüm? Bizim deməli, əskərlərimiz və zabitlərimiz sanki o fəlsəfədə bir şey var idi, mütləq ruh. O mütləq ruhu həmişə idealist fəlsəfəsinə görə Allahla bağlayırdılar ki, dünyada mütləq ruh var filan. Amma mən hesab edirdim ki, onlar hamısı mütləq ruhun balaca-balaca hissələridir. Və onların hamısının birlikdə kompleks şəklində yaratdığı ruhdur, əsas. Elə olmasaydı, məsələn, yaralıların cəbhəyə can atması, şəhid dostunu torpağa tapşırmağa çatdırmamış, macal tapmamış. Amma o ağır dərdi, qürurlu dərdi içindən keçirmiş adamın onun yerinə vuruşmaq istəyi. Bunlar hamısı çox maraqlı bir dünya görüşü idi mənə ötürü. Və orada yadımdan çıxmır bir əskər var idi. Deməli, onun əlcəyi var idi. O əlcəyin barmaqları yoxdur da, elə əlcəklər var, qabaqları boş əlcəklərdir. O əlcəyi göstərdi mənə, dedi ki, bu mənim şəhid dostumun əlcəyidir. Mən həm də onun yerinə vuruşuram. Bu yeni bir ovqatdır.
Bir şey dediğim size, bilmiyorum fikir vermişsiniz ya yok. İnsanlar ile belki muharebeye, insanlar demezdim belki de, bölgeler muharebeye şehit vermek, bilmiyorum ne derece dediğim ki böyle kaba seslenmesin. Ehval ruhiyelerinin gururunu yaşıyorlar. Mən elə gəlir, mən belə hiss edirəm. Umumi milli əhval ruhiyyənin, umumi milli ovqatın, umumi milli qalibiyyət atmosferinin mən elə gəlir bizə bağışladığı, bugün üçün bağışladığı təbərrük his budur. Bu təxminən belə. Aydındır. Müşahım əlim, əlbəttə ki, oradakı abhava, oradakı mühit tamam başqadır. İndi oradan reportaj hazırlayanda da istərsəmiz insan həm emosional olur, həm daxildən gələn o sözlərini. Bəl, hətta bəzən insana gəlir ki, bu şeylər hardan mənə gəldi, dilimə gəldi ki, mən bunları... Dedim ki, torpağa adam nə gəlir ki, yumuşaqdır. Bəl. Aldığımız o enerji, ruhdur. Amma siz artıq iş yerinizə qayıdandan sonra gördünüz ki, artıq burada tamam başqa atmosferdir. Xaricdən təziqlər, informasiya müharibəsi, fake newslar və s. və s. Bilirsiniz, əvvəllər belə bir təsəvvür formalaşmışdı ki, biz ermənilərdən informasiya cəhbəsində bəlkə də bir əsr gerideyik və onlarla informasiya cəhbəsində mübarizə apara bilmirik. Müəyyən mənada haqlı olanlar da var idilər. Amma son hadisələr zamanı biz nəyi müşahidə elədik, Müşahim əlim? BBC kimi, CNN kimi televiziyalar məcburən gəlib artıq çəkməyə başladılar. Əvvəllər müəyyən mənada gizlətməyə çalışdılar, erməni tərəfini saxlama. Amma bugün məcburdular, gəlirlər. Bu günləri hətta Salavyov kimi o erməni pərəslər birbaşa canlı yayımda biabır olmağa da məcbur olurlar. Təsəvvür, ictimai rəy də artıq dəyişir. Bax, necə düşünürsünüz? Bütün bunların arxasında, pərdə arxasında görmədiyimiz nə var? Yəni, necə qurulur bu proseslər? Əvvəla mən birinci növbədə həqiqətin gözünə dik baxmağı, bacarmağı arzulayıram. Həm tamaşaçılarımıza, həm həmkarlarıma. Birinci Qarabağ müharibəsində də informasiya cəhbəsi var idi və biz bu informasiya cəhbəsində uğurlarımızı da, uğursuzluqlarımızı da rahat şəkildə səhv nəzər eləyə bilirdik. Və bugün Azərbaycanda yenə də xarici ölkələrin ciddi informasiya təzyiqi var və mən bəlkə də tamaşaçılarımızı təəccübləndirməyəcəm, elə sizi də təəccübləndirməyəcəm desəm ki, Azərbaycan informasiya müharibəsini yalnız və yalnız əsas etibarilə Prezident İlham Əliyevin hesabına vurdur. Bugün ölkənin bir nümrəli jurnalisti, aparıcısı, respondenti, korrespondenti İlham Əliyevdir. Baxın, mübarizə apardığı düşərgələr. Amerika Birləşmiş Ştatları, CNN. Sky News, Əl Cəzirə, Fransanın, səhv edirəm isə, Frans 24 kanalı, RBK, Rusiyanın demək olar ki, bütün kanalları, Türkiyə kanalları. Biz hələ İlham Əliyevin müsahibə verməyə macal tapdığı efir ərazilərindən danışırıq. Və yaxud Prezidentin köməkçisi Hikmət Hacıyevin demək olar ki, informasiya müharibəsi cəhbəsində göstərdiyi yorulmaz təpər, dəyanət. Bu, amma razılaşaq və gəlin etiraf eləyək ki, bu uğurları bizim jurnalistikamızın ayağına yazmağa tələsmək lazım deyil. Mən şəxsən Azərbaycan Prezidentinin apardığı informasiya müharibəsinin dünyanın ən yüksək standartlarına cavab verdiyini deyə biləcək dərəcədə cəsarətli olmaq istəyirəm və buna mənim haqqım çatır. Çünki mənim yadımda 91-92-ci ildə müharibəsi var idi. 91-92-ci il müharibəsində, 93-cü il müharibəsində, xüsusilə aprel-may aylarında Azərbaycan Prezidentinin, Azərbaycan Ali Baş Komandanının belə vaxt trafikində işlədiyini xatırlamıram. Ki, Ayaz Mütəllibov CNN-ə müsahibə versin, Dalıcan dursun RBK-ya müsahibə versin, sonra getsin Əl Cəzirə müsahibə versin, Dalıcana Bülfəz Elçi bəy gəlsin, getsin çıxsın Britaniyanın BBC, nə bilim, Fransanın, Frans 24 kanalına. Yox, belə də deyildi. Uzaqbaşı bizim, tutaq ki, həmin dövrlərdə iş başında olan Ali Başkomandanlarımızın çıxışı Rusiyanın bir sıralarda isə rəhmətə Bülfəz Elçi bəyin vaxtında Türkiyə kanallarına çıxmaqla məhdudlaşırdı və salam. Bu baxımdan özü də fikir verin. Azərbaycan Prezidentinin apardığı informasiya müharibəsində
Qarşı tərəflərin hər biri artıq bura hesablanmış, hazırlanmış, bagajlanmış, tədarüklənmiş tərzə gəlir və onlar bura ittiham eləməyə gəlirlər. Suallara da ittiham vari verirlər və onların hamısının cavabını prezident çox məntiqli, dəlilli, tutarlı verir. Və mən sizə deyim ki, tam səmimiyyətlə deyirəm, tam cəsarətlə deyirəm ki, prezidentin apardığı informasiya müharibəsində qələbə bir mənalı olaraq onun tərəfində olur. Bir mənalı olaraq. Hətta qarşı tərəfin verdiyi qərəzi suallar ki var, o qərəzi suallar Azərbaycan prezidentinin Azərbaycan həqiqətlərini çatdırmasından ötürü olduqca əlverişli fürsətə çevrilir. Mənim yadımdadır, biz 1993-cü ildə Azərbaycan Respublikasının rəhmətlik prezidenti Əbülfəz Elçi bəy ilə müsahibə eləmişdik. Kəlbəcərin işğal olunmasına bir iki gün qalmışdı. Biz o müsahibəni verdik və biz o müsahibəni efirə çatdıra bilmədik, çünki o vaxt çalışdığım kanalı elə Əbülfəz Elçi bəy bağladığına görə biz aprel ayının 1-i, 2-si, mart ayının 30-u, 29-u efirə verə bilmədik bunu. 26-sında müsahibəni götürmüşdüm, yadımdadır mənim. Bu hələ yerli kanallar idi. Amma fikir verin, biz hamımız etiraf edirik ki, Azərbaycanın düşmənləri daha təşkil olunmuş formadadılar. Erməni lobisi uzun müddətli fəaliyyət göstərib. Neçə yerlərdə, neçə ölkə ərazilərində, hətta kim Qardaşyanın arxasında gizlənə biləcək dərəcədə böyük vücuda malikdir və yaxud kiçik vücuda malikdir. Və belə bir vaxtda biz mübarizəni aparırıq qeyri-bərabər şəraitdə. Uzağa getməyik. Bir müddət bundan qabaq, yadınızdadırsa, Qarabağ hərəkatı gedirdi bütün dünya ölkələrində. Real Təhlil İnformasiya Mərkəzinin Avropa Bürosunun əməkdaşı xatirən də döymüşdülər. Yadınızda da səhv ilə daşqalaq eləmişdilər, bəli. Onda fikir verdiniz, dünyada ermənilər necə təşkil olmuş qaydadaydılar, biz necə təşkil olmuş qaydadaydıq və ermənilərə kömək edən mühacir jurnalistikası Azərbaycanın uğurlarını necə gözdən salmağa çalışırdı. Hətta indi adını çəkməyəcəyim adamların çıxışları mənim yadımdadır ki, heç ermənilər də bunu istəmirlər. Bu aqressiya ermənilərdə də yoxdur, inanın mənə. Yəni, bunlar hamısı mənim yadımdadır. Sadəcə olaraq biz indi müharibə dediyin bəzi məsələlərin müzakirəsini hələlik arxa plana atmışıq və yəqin ki, hər şey bitəndən sonra yenidən bu mövzulara qayıtmaq lazım gələcək. Belə bir vaxtda Azərbaycanın Ali Baş Komandanının tək başına təşkil etdiyi kombinasiyalar sistemi, tək başına qəbul etdiyi qalaqurmalar kompleksi, mən sizə deyim ki, Azərbaycanın bütün jurnalistlərinə nümunə olmalıdır, örnək olmalıdır. Və mən bu fikirlə də razı deyiləm ki, informasiya blokadası ilə mübarizə aparmaq, informasiya blokadasını yarmaqdan ötürü mütləq şəkildə hər kəsin əlində televiziya və xud radio olmalıdır. Qətiyyən elə deyil. Sosial media var, hər bir fərdin özünün səhifəsi var. Azərbaycanı sevən, Azərbaycan dövlətinin, millətinin qayğısına qalan, onun qürurunu qoruyan, Azərbaycanın anasının, bacısının ismətini qorumağa hazır olan insanlar öz səhifələrini virtual barikadiyə, virtual səngərə çevirsələr kifayət edir. Rusça bilirsən, orada Rusça mübarizə apar. İngiliscə bilirsən, İngiliscə mübarizə apar. Fransızca bilirsən, Fransızca mübarizə apar. Ərəbcə, türkçə, ispanca fərqi yoxdur. Düzdür, indi deyirlər ki, məhdudlaşdırılmış şəraitdədir, internet imkanları azalıb. Amma gəlin yadımıza salaq, müharibə dövründə dövlətlər adətən hansı addımlar atırlar? Senzura tətbiq olunur, siyasi partiyaların fəaliyyətini məhdudlaşdırırlar. Hətta saat 8-dən 9-dan sonra küçələrdə insanların gəzintisinə də yol vermirlər. Xüsusilə indiki halda bizim axı iki düşmənimiz var. Pandemiya var, koronavirus var. Nə xüsusi vəziyyət o sahədə geri götürülüb. Karantin rejimi qalmaqdadır. Hər ay uzanır, növbəti ay uzanır. Eyni vəziyyət Azərbaycanda elan olunmuş hərbi vəziyyət qismən səfərbərliyi vəziyyətidir. Komendant saatıdır. Mən bütün bunları başa düşürəm. Amma axı VPN vasitəsilə sən girirsənsə sosial şəbəkəyə, VPN vasitəsilə Azərbaycan ordusunun əskərinin qələbə zamanı şəklini paylaşırsansa, bunu eləməyə də bilərsən. Sən burada hansısa vartanla, hansısa haykanuşla mübarizə apara bilərsən axı. İngiliscə, fransuzca, laf elə erməncə. Mən biraz ona görə deyirəm ki, bizim informasiya blokadası ilə mübarizə aparmaq texnologiyalarımızın kamilləşməyə ehtiyacı var. Və bugün biz uğurlarımızdan danışmağa əlbəttə qürurlanmalıyıq və mən də bu uğurlardan danışıram. Amma acizanə şəkildə etiraf edirəm ki, bu uğurların xüsusilə Azərbaycan informasiya blokadasından çıxması üçün əldə olunmuş səylər nəticəsində, irəli atılmış səylər nəticəsində əldə olunmuş qələbələrin
birbaşa aidiyyatı Cənab Prezidenti Ali Başkomandanadır. Hüsam əlim, əslində bu istər müharibə şəraiti olsun, istər ondan əvvəl olsun, biz erməni düşmənimizdir, onu anlayırıq. Erməni hər zaman bizə qarşı fake newslardan istifadə edib, indi ümumiyyətlə geniş şəkildə istifadə edir, çünki ictimai rəyimizi çaşdırmağa çalışır. Hətta Twitterda deyim, Facebookda deyim, Instagramda deyim, müxtəlif saxta Azərbaycan adında səhifələr yaradırlar. Ora bizim 2016-cı ildə aprel döyüşündə çəkilmiş kadrlardan yerləşdirib bugün kimi təqdim edir. Bir növ bizi ruhdan salmağa çalışırlar. Amma öz içimizdən olanları biz başa düşə bilmirik. Yəni onlar ad çəkməyəcək. Təbii ki, bugün ad çəkmək lazım. Bizim əsas mövzumuz vətən müharibəsidir. Amma bu məsələlərdə mütləq qayda biz deməli ki, ictimaiyyətimiz fake newslara inanmasın. Çox təəssüflər olsun ki, Müşahim, mən efirdən istifadə edib demək istəyirəm bunu ki, atəşkəslə bağlı ilk informasiya gələn kimi belə bir təəssürat yaratdılar ki, vəssalam, Azərbaycan hər bir şey dayandırdı, daha olmuyor. Axı, düşmən tərəfin istədiyi bundan ibarətdir. Məsləhətləriniz, Müşahim Əli. Əvvəla, çox maraqlı və məncə, bəlkə də söhbətimizin ən mühüm yerinə gəlib çatdıq. Ona görə ki, burada deməli olduğumuz məqamlar çoxdur. Əvvəla, biz gəlin ondan başlayaq ki, Facebook, digər sosial şəbəkə resursları eyham yeri deyil, himcim yeri deyil. Kiminsə qohumundan, kimsə nəsə xoş bir xəbər işidib, onu hansı bir formada sosial şəbəkələrə çıxarmaq, Füzuli rindi şeydadır, ondan sonra biri çıxır oradan həmişə xəlqə rüsvadır, sonra rindi şeydə yaddan çıxır, xəlqə rüsva deyəni izah edirlər ki, rüsva sənin atondur. Yəni, belə söhbətlərə başlamaq, əvvəla, hər bir sirrin yayılması tək qiymətləndirilməlidir. Bəlkə də bir sıra hallarda bizim yaşayış məntəqələrimiz ətrafında gedən mübarizə, bizim döyüşçülərimizin apardığı fədakar mücadilə elə belə paylaşımlara görə lazımi nəticəni vaxtında vermir. Düzdür, biz irəliyirik, çətinliklə də olsa irəliyirik. 30 ildir orada prezidentin təbiri desək, eşalonmaqlaşmış bir istehkamlar sistemi qurulub və onları yarıb keçmək çox asan deyil. Amma eyni zamanda biz burada oturub sosial şəbəkələrdə fikirləşməli deyilik ki, bu Qarabağın Püniklə yaxud Araratla oyunudur, biz buradan azarkeşliyə eləyirik. Və əlavə olunmuş vaxt olacaq, penalti olacaq, təxminən bu nasrinlə, bu əhvalrinlə yanaşırıq. Mən bunu çox təhlükəli hesab edirəm, mən də fürsətdən istifadə edib Azərbaycanın xüsus xidməti orqanlarından xahiş eləmək istəyirəm ki, belə halların qarşısını almaqdan ötürü ən sərt, amansız tədbirlər görülsün. Müharibə qanunlarına uyğun olaraq. Çünki burada klaviaturanın arxasında biz knopka basırıq, düymə basırıq. Nəsə like eləyirik, dislike eləyirik. Amma orada insanlar real vuruşurlar, yaralanırlar. Şəhid olurlar. Və bu adamların yazdığı, məsuliyyətsiz yazışmaları, şairanə dırnaq arası, nasiranə dırnaq arası, emosionalanə dırnaq arası yanaşmalar bizim döyüşçülərimizə inanın mənə ki, fayda vermir. Sən Azərbaycan vətəndaşı olaraq döyüşçüyə kömək eləmək istəyirsənsə, gəl operativ qərargahın əmrlərini yerinə yetir. Maska tax, sosial məsafə saxla. Elə ki, bugün artıq növbəti dəfə infeksiya olacağına çevrilməyə başlamış Azərbaycanda əskər özünü rahat hiss eləsin. O arxadan qorunsun ki, onun üzərinə gəlmir virus. Axı biz Bu var da bizdə də, biz həvəskarıq, biz xoşluyuruq, biz istəyirik ki, ordumuza kömək eləyək, mən bunu başa düşürəm, səmimiyyətinə də inanıram. Özü də insanların əhval-ruhiyyəsi də bayram əhval-ruhiyyəsidir. Amma bu adamların atdığı bu reklam addımları əslində Azərbaycan döyüşçülərinin antireklamına çevrilir. Və biz bilmirik onunla istifadə edən erməni kütləvi informasiya vasitələri o maşının altında ürək yüksəkliyi ilə, ruh yüksəkliyi ilə, ürək rahatlığı ilə ona hal tərəfindən gətirilən sovqatları öpüb gözlərin üstünə qoyan anda səsi yığışdırıb, arxasında erməni müəllif hansı sözləri deyəcək. Bax, bu mənim çox narahat olduğum məsələlərdən biridir və ümumiyyətlə, fake xəbərlərlə mübarizə aparmaq mənə elə gəlir ki, bugün hər bir sosial şəbəkə istifadəçisinin əsas işi olmalıdır. Ora indi lağlağı yeri deyil. İndi kiminsə xoşuna gəlməkdən ötürü uğurlu statuslar yazmaq yeri deyil. Azərbaycanda bugün ruh yüksəkliyi var. Azərbaycandakı ruh yüksəkliyi inandırım sizi ki, mən gələn atadan da, ər günəşdən də,
Umar'dan da, adlarını çekmediğimiz diğer yüksəklərdən də qat qat ucadır. Ve bu işin mənəvi tərəfi. İndi yəqin ki, tamaşaçılarımızın arasında bir baxdır Azərbaycan dövlətinin kosmik kluba üzv olması barədə verdiyi bəyanatlar artıq başqa cür təsir bağışlamalıdır da. İndi məlum olur ki, biz yuxarıdan öz hədəflərimizi izləmək dərəcədə müstəqilik. Bu hədəflərin son məqama yetirilməsi kadrlarında biz öz müstəqil peykilərimiz vasitəsini izləyirik. Deməli, bütün onlarda məsələ yüksəlikdədir də. Vətəndaşlarımızdan qeyri-ciddiliyi qışdırmağı xahiş edirəm. Vətəndaşlarımızdan qeyri-ciddiliyi ləğv eləməyi xahiş edirəm, tələb edirəm. Bugün Azərbaycan xalqı bəlkə də taleyinin ən qəhrəman, ən uca zirvəsindədir. Bir vaxtlar Yaponiyada belə bir əhval-ruhiyyə var idi. Səhv edəmirəmsə, sin-sindruylar deyirdilər onlara. Onlar işləmək istəmirdilər, çalışırdılar, bir qrup var idi da. Mümkün qədər işdən tez gəlirdilər, işə gec gedirdilər, onlara tapşırılmış işləri yerinə yetirməklə əlaqədar bəzən təmbəli eləyirdilər, veyli eləyirdilər və onlar utanırdılar cəmiyyət işinə çıxmaqdan. İndi bizdə bunun müsbət tərəfi yaranır. Təsəvvürünüzü gətirirsiniz. Mən o gün baxdım, səhv edirəmsə, bir şəhidin səs yazısı yayılıb sosial şəbəkədə. Adam qardaşına yazıb onu. Yəqin siz də eşitmisiniz. Səs yazısı var və adam könüllü şəkildə hara getdiyini bilir, nə üçün getdiyini bilir və həlak olacağını da təxmin eləyir və Allah rəhmət eləsin, düzgün də təxmin eləyir və sonra şəhadətə yetişir. Və o nə deyir axırda? Şəhid olsam da buna qürurlanın, mən şəhid babalarımızın, Peyğəmbərimizin yanına gedirəm. Yəni insanlar artıq o dünyanı praktik olaraq hiss eləməyə başlayıblar. Şəhadət artıq insanların mənəviyyatına, əxlaqına, psixologiyasına, ümumxalq təfəkkürünə oturur. Belə bir xalq əlbəttə çox uca xalqdır. Bu xalqın övladlarını, yəqin ki, belə deyək də, milli istiqlalımızı yaradanlarla bərabər tutulmasına tam haqqı var. Mən döyüşçülərimizin yanından gələndə inandırım sizi ki oradan gəlmək istəmirdim əvvəl, onu deyim. Ayrılmaq istəmirsən onlardan. Çünki onlarla bərabər qalmaq istəyirsən və oranı da tərk eləyəndə utanırsan. Deyirsən, ay dadi, bir dadi, mən getdim, uşaqlar qaldılar burada. Və sonra gəlib ora təzədən qayıtmaq istəyirsən. Bu baxımdan mən düşünürəm ki fake xəbərlərlə, yalan xəbərlərlə mübarizə aparmağın elə yolu sosial şəbəkələrdən keçir. Və Salavyovla da söyüşlə, təhqirlə danışmaq lazım deyil. Lavrovun dediklərinə də söyüş yazmaq lazım deyil. Onların hər birindən polemikaya girmək lazımdır. Və qayıdıram söhbətimizin əvvəlində dediyimiz bayaqları toxunduğumuz bir məsələyə ki, internet imkanları məhdudlaşdırılıb. Hətta bəziləri müraciət edir ki, mənə elə gəlir ki, bizə elə gəlir ki, biz internetin imkanlarını təzədən bərpa eləməliyik, təzədən biz mübarizə aparacağıq. Onu kimə desələr, mənə deməsinlər. Mən əminəm ki, internetin imkanlarına məhdudiyyət aradan qalxsa, orada yenə də söyüş, təhqir, şərhləri peyda olacaq, yenə də adminlər onları pozmayacaq. Bəli. Bir müddətdən sonra qüvvələr nisbəti yenə də qara güruhun xeyrinə dəyişəcək. Bu baxımdan əlimizdə olan imkanlarla, məhdud imkanlarla, fake newslarla bizə qarşı informasiya mübarizəsi, müharibəsi aparan düşmənlə bərabər və qeyri-bərabər olmasa nasıl olmayaraq döyüşmək lazımdır. Müşahidə mənim, siz bir məqamı da toxundunuz. Əslində bu həm fake news məsələsidir, həm qara güruhun apardığı o PR-dır. Eyni zamanda bugünkü hadisələrdən istifadə edib özünü reklam eləyənlər içərisində bu məsələdən, yəni bu proseslərdən öncəki Azərbaycanlılar xuliqandır, banditdir. Yaxud Paşinyanın ailəsi təmizdir, təmiz ailədir kimi sözləri hələ qulağımızdadır, hələ də cingilləyir. Mən düşünürəm ki, Müşahim əlim, inşallah ki, biz zəfər çalarıq, qələbə çalarıq. İnşallah sizinlə Qarabağın azad olunması ilə bağlı, tam, bütöv şəkildə, ərazinin bütöv olunması ilə bağlı müsahibə edərik. Və həmin müsahibədə məhz bax onları, bugün özünü bundan istifadə edib reklam eləyənlərlə bağlı ciddi şəkildə onlarla mütləq danışmaq lazım gələcək, mütləq danışmaq lazım gələcək. Çünki onların əksəriyyətinin bugün güya Ali Başkomandanı dəstəkləməsinə, Azərbaycan dövlətinin yanında olmasına, Azərbaycan ordusunun yanında olmasına mənim içimdə bir şübhə var. Mən indi adlarını çəkmədiyim insanların müharibədən sonrakı davranışını da sərf nəzər eləyəcəm, diqqətə saxlayacağım. Belə deyək,
onda onların əvvəlinci gündən qələbə gününə qədər olan fəaliyyətlərini bir anjiografiyasını eləyərik və onda biz qəti bir qənaət hasil eləmiş olduğumuzdan tamaşaçılarımıza da yekun nəticəni təqdim eləyərik. Mütləq qaydada. Mən sizə təşəkkür edirəm Şahin müəllim. Dəyərli vaxtınızı ayırdınız, fikirlərinizi söylədiniz. Çox sağ olun, təşəkkür edirəm. Bir daha minnətdaram sizə. Mən minnətdaram. Əziz tamaşaçılarımız, bugünkü verilişimiz də başa çatır. Qonağımız Real Təhlil İnformasiya Mərkəzinin direktoru Mirşahin Ağayev idi. Sizlərlə sağollaşırıq və əlbəttə ki, hər birinizə bugün müzakirə etdiyimiz məsələnin aspektindən çıxış edərək qələbə tweetlərini izləməyi arzulayırıq. Sağ olun, salamat qalın.